Mən adam Atabay Cahir. Mən Data Oku Mərkəzində okuyamam. Robota texnika kursunda. Bugünkü məzunumuz motorşift oldu. Bu motorşiftin vəzifəsi bir vaxt içində 4 tane DC motor, 2 tane servo motorunu yunal çatıb bilədi, yürütüb bilədi. Bugünkü vəzifəmiz bu gördü durğan labirintin içindən çıxıb getişədi. Məsələn, bu maşin B-dən B-rə yürüş üçün mən bunu tezlikim anıq bizə də 22 cm təxsim sekundda yürüdüb. O da yani 1 sekund içinde 22 cm yürüdü. B'den B'ye yürüş sekundunu tapış için bize mesafanı tezlike bölmemiz. Tezlike bölmemiz. Mesela B'nin mesafası 60 cm. Ben 60'ını 22'ye böldüm. Çıkanı 2.7 oldu. 2.7 sekundda. O da yani 2.7 sekundda B'den B'ye geldi yani. Şunda tip hem yerini mesafalarını görüp çıkıp sekundlarını doğrulab, məz ötdüm. Şu labirintdən çıxıb getiş üçün mən bunu kod yazdım. Bunu kodu mBlock dəsturunda yazıladı. Mən hazır bunu sizlərə yürütüb göstərəm. Bu nərsə adi fizika kanunudur. Məktəbdən çüntürərədir, ləkin əməliyi göstərməsədi, şunçunun çəşməsədim, belə gəlib, şunərsəni əməliyyatda görüb aldım, yaxşı üçündüm. Bundan kiyin, yaxşı nərsəni, bundan am yaxşı nərsəni, zöldüşə xərəkət etəmə, mənə küzə sizlə, davam etinlə, xayir.